Bu modelin adı ilk dəfə 1965-ci ildə işitildi. Əvvəlcə o Dodge Dart kupesinin güclü versiyası idi. Lakin 60-cı illərdə Amerikada pərəstiş mənbəyi olan Muscle Car əzələli avtomobillərin ən məşhurlarından birinə çevrildi. Modelin son nəsli 2011-ci ildə təqdim olunsa da Avropa bazarına çıxarılmadı. Amma çox təəssüf. O idman finalları dünyasının ən parlaq nümayəndələrindən biridir və bu gün biz onunla rəsmi dilər Avtolux Azərbaycanın sərgi salonunda tanış oluruq. Qarşılayın tam yeni Dodge Charger. İlk əvvəl gəlin bu döyüş atının tarixinə, onun ildən ilə necə dəyişdiyinə diqqət yetirək. Qeyd edim ki, Charger tərcümədə elə döyüş atı deməkdir. Maraqlıdır ki, ilk modellər arxa çəkimli idi və gizlənən faralarla yadda qalırdı. Radiator toru təzəcə çıxmış elektrik ilə işləyən üz qırxanları xatırlatdığından modeli çox vaxt elə üz qırxan adlandırırdılar. 70-ci illərin əvvəlində radiator toru dəyişdi, xromla haşiyələndi, qoşa faralar və yubşaq formalar peyda oldu, yeni mühərriklər təklif olundu. Beş illik fasilədən sonra avtomobil tam fərqli kuzovla istehsal olunmağa başladı. Bu artıq qabaq çəkimli platformada qurulmuş kompakt hatchback idi. Yeni mühərriklər də tarixdə qaldı. Əslində bu modelin fəlsəfəsində əsl xəyanət idi. 80-ci illərdə daha bir facelifting baş verdi. Radiator toru, optika, hər şey dəyişdi. Daha bir neçə ildən sonra modelin istehsalı tam dayandırıldı. 1999-cu ildə cəhd olunsa da əsl tarixi dönüş 2006-cı ildə baş tutdu. Dizaynerlər əllərindən gələni etdilər ki, Muscle Car fanatları 70 və 80-ci illərin qəddar eksperimentlərini bir daha xatırlamasınlar. Atletik kuzov, agresiv radiator toru, zəhmli baxışlar və əlbəttə uzun kapot, bütün bunlar 1965-ci ilin Charger fəlsəfəsinin qayıtdığından xəbər verildi. İstehsalçı yanılmamış belə Charger-i gözləyirdilər. Əlbəttə, yeni texnologiyalar və yeni güclü motorlar avtomobili bir daha sevdirdi. Avtoqrafın obyektivində Dodge Charger-in son buraxılışıdır. Maraqlıdır ki, rəsmi dealer modeli SXT, RT və Rally modifikasiyalarında təklif edir. Deyirlər, o ilkin Muscle Car görkəminə qlamurluq əlamətləri əlavə edib. Nə etməli, bu da zəmanə tələbidir. Başlıcası odur ki, əzələlərini, qabırğalarını, duruşunu, baxışını dəyişməyərək saxlayıb, sadəcə daha dinamik, daha sürətli, eyni zamanda daha yaraşıqlı və yapışıqlı görünmək istəyir. Fənərlərdə diodlardan gimbal istifadə olunub. Yeri gəlmişkən gecə nəqliyyat axınında avtomobil olduqca cazibədar görünür. Ümumiyyətlə onu görəndə dörd qapılı kupe anlayışı yada düşür. Xüsusən də tavanın arxa hissəsinin mayilli forması bu fikri tamamlayır. Beləliklə Dodge Charger 4 qapı, 5 yer, iri baqaj bölməsi, bütün bunlarla yanaşı idman sayağı dizayn, dinamika və dəqiq idarələnmə təklif edir. Bu qədər pozitivə daha hansı modeldə rast gələcəksiniz ki? Görəsən əsl idman sedanının salonu necə olmalıdır? Gəlin baxaq. İlk növbədə multifunksional şüşən diqqəti cəlb edir. Deyəsən, onun üzərindəki düymələrdən bütün funksiyaları idarə etmək olar. Hərçənd bunun üçün iri sensorla displeyi də nəzərdə tutulur. Dəhçizasiyasına diqqət yetiririk. Açarsız giriş, start-stop düyməsi, perforasiyalı sport dəri oturacaqlar, adaptiv cruise control, çoxsaylı elektron assistentlər, səslə idarə olunan müasir multimedia, internet, bluetooth və s. Ayrıca olaraq 10 dinamikli 552 watt gücündə audio sistemi qeyd etmək istəyirəm. Əlbəttə, adi radio dinləyərkən bəlkə bu avadanlığın həzzini tam duymayacaqsınız. Mobil telefonunuzu iPod kimi istifadə edərək musiqi qoşun və insanın huşunu aparan o basları dinləyin. Amerikalılar belə soundun qiymətini yaxşı bilirlər. Keçək mühərrik və hərəkət xarakteristikalarına. Məsələn, Dodge Charger RT 3.6 litrə cümli 6 silindirli 292 at güclü mühərriklə təchiz olunur. Sürət qutusu 8 pilləli avtomatdır. Bu tandem 7.2 saniyə saatda 100 km sürətini toplamağa imkan verir. Maksimal sürət saatda 230 km-dir. Yanacaq çəninin həcmi 70, orta sərfiyyat isə 11 litrdir.
Dodge avtomobilləri barədə daha ətraflı məlumat üçün rəsmi dealer salonuna müraciət edə bilərsiniz.